Biz aramızda havanın da başına hava gəlib, elə bil. Hər gün işə qum yeyə gəlməkdən boğaza yığılmışam. Bilmirsən, hansı gün hava necə olacaq? Qonşumuz şubaya qaydı və uşa. Bir o qalıb ki, göydən daş yaxsın deyəcəm. Deyəsən, o da yoldadır. Dünən dolu yağdı axı. Belə getsə, yayımız bir ay olacaq. Bu da o deməkdir ki, biz bu il meyvə tərəvəz üzü görməyəcəyik. Belə havalarda da hansısa xanım müəllimə dərsi yola verib, müəllimlər otağında çay-çay-çə hazırlıqdakı uşaqların pulunu hesablayır. Soruşanda da ki, niyə dərsdə deyilsiniz müəllimə? Deyir ki, yetişdirdiyim deputat məndən çox maaş alanda dərs deməyə xotum qalmır. Hansısa müəllim də götürüb uşağı eşşək palanı kimi çırpır. Demək bundadır ki, Təhsil Nazirliyində, məktəblərdə, universitetlərdə dayanmadan təlimlər keçirirlər, webinarlar təşkil edirlər. Hər üç ildən bir də şagirdlərin formasını dəyişirlər. Bu da nəticə. Nə uşaq oxuduğundan bir şey qanır, nə də müəllim öyrədir. Məktəb də dönüb olub cəngəllik. Danışmaqla düzələn deyili, qoy sizə yananlardan danışım. Türkiyədə bəylə gəlin toyun ortasında özünü yandırıb. Əyo, ölüm itim deyil, qorxmayın. Ay Mehrab, ver o videonu oradan. Qulağıma gəlib çatana görə qeyri-adi fotoşəkil olsun deyə belə hərəkət ediblər. Da yücə TikTok yalan olub, cəmat maraqlı olsun deyə özünü oda verir. Qulaqlara qurğusun. Yox, axı niyə belə tələsirsiniz? Onsuz da hələ o qədər yanacaqsınız ki. Bunun gəlin qaynana davaları, niyə gec gəldin, bunu niyə geyindin davaları var. Uşaqların şeşüyün çatdıra bilmirsən, hər gün davadalaş olur, bir də görürsən ki, hakimin qənşərindəsən, boşanırsınız. Lap elə bizdəki kimi. Məsələn, bizdə aya 3618 boşanma olur. Bu da günə 40 boşanma deməkdir. Nəyin hesabına? Bax, elə bu sadaladığım yanğınların hesabına. Ədə, xəbərim var. Öyün yalır əlimdən özümü də verin möhkəmiyə. Elə bir zalım çıxmışlar, pul yığmaq üçün evlənib, maaşa bağlamaq üçün boşanırlar. Bir gözümü açırsan ki, toydasan, bir də uşağın bir yaş xəbəri gələ gəlməyə boşanırlar. Deyil, elə qonşumuz Fatma xala var idi, Türkiyə köçdülər, ha. Onun gəlini gil burdadılar axı. Üç uşağı doğub, sonra da boşandı. İndi ayda 195 manatdan hesablayanda aldığım maaş qədər pul alır. O ki, tərbiyəli qızdır. Ay, onun tərbiyəsini yerə soxum mən. Uşağı gözləməmiş boşananlar var, ay başva dönüm. Bilmirsən, erkən nikahlarla mübarizə aparasan, yoxsa erkən boşanmalarla? Düzdür, boşanmaların çox səbəbi ola bilər. Amma məncə ən böyük səbəblərdən biri, bax, bu fikirlərdir. Mehrab, sən canım, ver o mesajı oradan. Elimlərdə belə məhzətlərə normal baxmıram dəki. Normal oğlan evlənəcəyi qızla tanışlıq qurmaz. Fikirlər ki, sən buna salam verdin, o da salamını aldı. Deməli, başqası versəydi, onun da salamını alacaqdı. Salamı alan qız da onsuz da bilmirdən əməksədlə alır. Biz evdə iki bacı vermişik. Biz qardaşımızın qorxusundan heç yerə çıxmamışıq. Mənim bacım ailə quranacan evləndiyi oğlanın adını bilmirdi. Evləndiyi gün öyrənir. Həri, şəxsən bu düşüncədə olan insanların varlığının şahidiyəm. Deyib, biri elə mənə xalam oğlu. Özü də universitetdə oxuyur. Qızla tanış olub, deyirəm ki, evlənəcəksiniz. Deyir, xala qızı, başın xarabdır. Bugün mənlə danışan, sabah da bir başqası ilə danışar. Elə qızla evlənərlər. Nə biləm, Allah. Lap adamın qılları ürpəşir. Onda belə çıxır ki, yaxşı qız vəbşə heç öz toyuna da getməz. Bircə o qalıb durub desinlər ki, namuslu qız evlənməz, ərə getməz. Qoy onun əvəzinə atası, qardaşı getsin. Axı, o oğlan da onun üçün fərqi nədir? Ona hər şey olar. Qız sapsam evlənəcəm. Yaşı ödədir. Ki, 30 yaşım var da, məhə 91-ə. Təbəllüdüm 91-də. Qız axtarıram. Fikri ciddi olanlar, fikri ciddi olanlar, fikri ciddi olanlar, müraciət eləsin. Qızlar mənə zəng eləyə bilər. Nömrə ödədir. Telefonum yoxdur. Onda sən zəng eləsin, verərsən, danışaram. Hə, olar. Allaha and olsun, yandığımdan danışıram. Statistika komitəsinin o günkü açıqlamasından sonra evdə günüm qara olub, qonum qonşu, qohum əqraba, yığıb məni ki, az, bütün gün ağlayırsan maaş azdır deyib, qəpik quruşla, 4 aya 2037 hardan əmələ gəldi? Allah Allah, ey Allahım. Hə də, o gün komitə demədi ki, Azərbaycanda hər nəfərin ortalama gəliri
4 ay üçün 2037 manat olub, onun söhbətini eləyirlər. Belə çıxır ki, biz statistika komitəsi qədər işləyə bilmirik. Qonum qonşu işləyirsən, zadəgan olmuşsan deyib borcu üstümə gəlirlər. Komitənin açıqlaması mənim işimə gəlmədi. Day maaşımı gizlədə bilmirəm. Ayda 500, yox, yox, 509 manat 25 qəpik xəbərindən sonra mən cəhənnəm. Ayda 300 alan yazıqlar neynəsin? Yəni, bu komitənin aylıq 300 almaq üçün olan şərtlərdən xəbəri yoxdur. 300-ə, 250-yə işləyən cəmaat evdə yaranan suallara nə cavab verəcək? Baba, siz nə ayırırsınız? Mən elə bilirdim ki, Bakının dəli küləyi illərdir təkcə bizim maaşlarımıza tərəf üfürür. Sən demə elə deyil. Həm də bizim qabaqda olan bir çox həmvətənlərimizə doğru üfürürmüş. Küləyin qabağa apardığı adamlar da TikToka görə sadə vətəndaşlarımızı alçaldır. Cəmaatı məsləhətin nədir? Sənə qurban, elə şeydir. Məsləhətdir, başqa şeydir nədir? Cəmaata anda can sağlar. Yox, o azıdır. Məsləhətin nədir? Məsləhət nədir? Məsləhətdir. Bəhrəm əlsən qurban. Bilirəm, bu məsləhət. Özləriniz yaparsınlar, neynəsinlər, keyfək işləri qoysunlar. Həyatda ancaq xeyir iş qalır insan. Başqa heç, ancaq xeyir iş. Satiramızın öldüyü, yumorumuzun plus 25 və küçə zarafatları ilə əlil qaldığı bir dövrdə xalqımızın bir para hissəsinin qızıl fond kimi tanıdığı əməkdar artistimiz bizə güldürür. Adam yerinə qoymur. Deyirəm, o boyda səhnə görmüş adamdır. Yəqin ki, bunu məqsədli şəkildə eləyir. Yəni, bizə nəyə və kimə güldüyümüzü göstərmək üçün. Fazla bilgi göz çıxarmaz, əfəndim. Belə də ki, dünən yumurtadan çıxanlar bilet alan kimi xalqa ağzına gələni deyə bilir. Aerodromun xod gedən vaxtında başına kepka qoyub sevdiyi aristokratiyanın içində olan adam niyə də bizə yuxarıdan aşağı baxmasın? Baxar, lap o yana da keçər. Belə də ki, əcəb eləyir, o uruz səhnəsi görmüş, dil bilən aristokrat elita, biz ayağımızı kürdəmirdən o tərəfə qoymamış öz dilində güclə danışan çuşqalarıq. Yəqin ki, bir-iki sambalı kitab da oxuyub. Biz fağırların onu da oxumağa vaxtımız yoxdur. İndi deyirsən ki, o boyda adam özünü gülüş hədəfinə çevirsin. Təbii ki, TikTokda bizi bizə güldürüb pul qazanmaq daha elit hərəkətdir. Aş deyib, sporiyatı ki. Bəlkə də biz nə vaxtsa naftaliniyi gələn, mənəviyyatımızı pozan zarafatlara, videolara gülməyə son qoyanda hər şey başqa cür olacaq. Bu TikTok ölmüş hamını zəhərləyir də. Pakistan gəncləri də bu zəhərin yan etkilərindən əziyyət çəkir. Qızın biri gəlinliyi geyinib, TikTok üçün qolları çırmalayıb, meşəni oda verib. Bunu da qınamaq olmaz. Nə tər bizim zarafatlarımız, eləcə də bunların kinoları. Hind kinoları ilə böyüyən uşaqlardır da, necə olmalıydı ki? Belə də ki, təbiətə ziyan vurmaqdansa, elə bizdəki kimi cəmaatı araya qoymaq daha yaxşıdır. Dünya teatrında da indi meymun oynadırlar. Meymun deyəndə ki, Avropada meymun çiçəyi adlı virus yenidən peyda olub. Uje Amerikaya da keçib. Elə təzəcə sevinirdik ki, korona getmək istəyir. Meymun çiçəyi də gəldi təbrik bazlığa, sevincimizə şərik olmağa. Görünür, bizim qismətimiz beləymiş də. Üstdə meymun çiçəyinə görə dünən toplandı. Yəni ki, hazır olun. Ağ günlərimizi qara əskiyə bükməyə təzə səbəb tapıblar. Üstdə tanışı olan bir-iki nəfər var. Deyirlər ki, düz söhbətdir. Dünyada hər nə ki olur, olacaq. Və hər şey ki gərək olsun, elə heylə də olasıdır. Gələn ildə fil xortumu virusu çıxar da yəqin. Harada gic-gic viruslar var, gəlib canımızı tapır, mən ölüm. Keçib daha bir kometadan zaddan da gəlsin, ya da nə bilim, yat planetlər hücum eləsinlər, divlər, cinlər gəlsinlər, ölək qutaraq da day. Bizim də başımız qalmadı. Hər nəsə, özünüzü düz aparın, gözüm üstünüzdədir. Allah bizim Allahdır, keçər günahımızdan.